Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci Ümumiyyət Dərslik kitabından səhifə 203-də olan mövzunun izahını verəcəm. Mövzumuz oxşarlıq çevrilməsi, homotetiyadır. Deməli, müstəvinin özünün çevrilməsində istənilən iki nöqtə arasındakı məsafə eyni ədəd qədər dəfə dəyişərsə, belə çevrilməyə oxşarlıq çevrilməsi deyilir. Oxşarlıq çevrilməsi ilə biri digərinə çevrilən fiqurlar oxşar fiqurlar adlanır. Oxşarlıq çevrilməsi ilə müstəvinin A və B nöqtələri uyğun olaraq A1 və B1 nöqtələrinə çevrilirsə, onda A, bax, burada məsələn birinci göstərim şəkildə. Bax, burada A və B nöqtələri uyğun olaraq A1 və B1 nöqtələrinə çevrilibdir. Onda A1 B1 məsafəsi bərabərdir K vurulsun A B məsafəsinə. Yəni burada yenə də qeyd edək ki, oxşarlıq çevrilməsi ilə burada A və B nöqtələri uyğun olaraq A1 və B1 nöqtələrinə çevrildi. Onda bunlar arasındakı məsafə də K deməli qədər K dəfə dəyişəcək bu məsafə. A1, B1 bərabər oldu K vurulsun AB-yə. Burada K oxşarlıq əmsalı adlanır və K müsbət ədəddir. İndi baxaq. Deməli, homotetiyaya. Tutaq ki, bizə O nöqtəsi verilibdir və bir K müsbət əmsal verilibdir. Verilmiş K, yəni ədəd verilib, bu da müsbət ədəddir. Müstəvinin özünə çevrilməsində ixtiyari A nöqtəsi və onun çevrildiyi A1 nöqtəsi O A1 bərabərdir K vurulsun O A'ya. Bax belə. O A1 məsafəsi bərabərdir K vurulsun O A1'ə. Yəni bu məsafələr K dəfə deyək ki, dəyişir də. Belə çevrilməyə isə, bu çevrilməyə isə homotetiya deyilir. Burada O A və A1 nöqtələri bir düz xəttin üzərində yerləşir. Bax, bu nöqtələr bir düz xəttin üzərində yerləşir. O, burada homotetiya mərkəzi, K isə homotetiya əmsalı adlanır. A1 nöqtəsinə isə A nöqtəsi ilə homotetik nöqtə deyilir. Homotetiya oxşarlıq çevrilməsidir. Burada, bax, birinci şəkildə deməli, K neçədir? 2-dir. Yəni bu məsafə, deyək ki, OA məsafəsi 2 dəfə artaraq OA1-ə çevrilibdir. OA1 onda bərabər olur gördüyünüz kimi 2 vurulsun OA-ya. OB1 uyğun olaraq bərabər olur 2 vurulsun OB-yə. OC1 bərabər olur 2 vurulsun OC-yə. Bax, bu bütün məsafələr söhbət bundan, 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 bundan bu şəkildə gedirdim. Bunlar hamısı 2 dəfə deməli artıbdır. İndi burada biz dedik ki, oxşarlıq çevrilməsində fiqur özünə oxşar olan fiqura çevrilir. Yəni ABC uyğun olaraq A1, B1, C1-ə çevrilib və bunlar oxşardırlar. Oxşar olduqlarına görə tərəflərinin nisbəti bir-birinə bərabər olacaq və o da oxşarlıq əmsalına bərabər olacaq. A1 B1-in AB-yə nisbəti, B1 C1-in BC-yə nisbəti, A1 C1-in AC-yə nisbəti. Bunlar hamısı bir-birinə bərabərdir və onlar da 2-yə bərabərdir oxşarlıq əmsalına. İkinci nümunədə isə bax, bu birinci nümunədə ABC üç bucağı A1, B1, C1 üç bucağına çevrilmişdir. İkinci nümunədə isə PLMN üç bucağı, daha doğrusu dörd bucaqlısı, bax bu dörd bucaqlı
oxşarlıq çevrilməsi ilə P1, L1, M1, N1-ə çevrilə bilər. Burada isə deməli homotetiya əmsalı neçədir? 2-də 1. Yəni ona görə də O P1 bərabərdir 2-də 1 OP-yə. O L1 bərabərdir 2-də 1 OL-ə. O N1 bərabərdir 2-də 1 N1-ə. O M1 bərabərdir 2-də 1 M1-ə. Bayaqki kimi. Bu şəkildə yazdıq. Və bu dörd bucaqlılar da oxşar olduqlarına görə oxşarlıq çevrilməsinə nəzərən çevrilibdir. Ona görə oxşardılar bir-birinə. Bunların da tərəflərinin nisbəti bir-birinə bərabərdir. Yəni, N1, N1-in M1-ə nisbəti, N1, P1-in NP-yə nisbəti, P1, L1-in P1-ə nisbəti, L1, M1-in L1-ə nisbəti. Bunlar hamısı bir-birinə bərabərdir və nəticədə 2-də 1-ə bərabərdir. Homotetiya əmsalına 2-də 1-ə bərabərdir. İndi bir şeyə nəzər yetirək ki, əgər oxşarlıq əmsalı 1-dən böyük olarsa, necə ki burada 2 idi, oxşarlıq əmsalı 1-dən böyük olarsa, figur ilkin figura nəzərən böyüyür. Gördüyünüz kimi burada ABC 3 bucağı kiçikdir. Böyüdü oldu A1, B1, C1, 3 bucağı. Yəni A1, B1, C1, 3 bucağı ABC-dən böyükdür. Nəyə görə? Çünki oxşarlıq əmsalı deməli, 1-dən böyükdür, 2-dir yəni. Əgər oxşarlıq əmsalı 0 ilə 1 arasında olarsa, bax necə ki burada görürsünüz, 2-də 1, 0 ilə 1 arasındadır. Bu zaman figur kiçilir, ilkin figura nəzərən. Görürsünüz, burada ilkin figur daha böyüydü, sonra kiçildi. Əgər K 1-ə bərabər olarsa, figur ilkin figura kongruent olur, yəni ölçülər eyni olur. K-nın sıfırdan kiçik olduğu halda ola bilər. Bu halda isə A və A1 nöqtələri homotetiya mərkəzində müxtəlif tərəflərdə yerləşir. Yəni, homotetiya mərkəzi buradadırsa, A nöqtəsi buradadırsa, A1 burada olur. Yəni, fərqli tərəflərdə, deməli, müxtəlif tərəflərdə yerləşirlər. Belə, sonra baxaq indi buradakı tapşırıqlara. Burada tapşırıqlarda nə deyir? Deyir ki, şəkildə mavi rəngli figurun qırmızı rəngli figura verilmiş mərkəzə görə K əmsallı homotetiyası göstərilmişdir. Hansı halda K1-dən böyükdür, hansı halda K1-dən kiçikdir? İndi gəlin baxaq. Birincidə mavi rəngli figur, deməli baxın, mavi rəngli figur buradadır da balaca elə, böyüyübdür. Deməli, onda burada K nədir? 1-dən böyükdür. Biz çünki dedik ki, oxşarlıq əmsalı əgər 1-dən böyük olarsa, figur əvvəlki figura nəzərən böyüyür. Burada isə baxın, mavi rəngli figur, qırmızı rəngli figura, görürsünüz, kiçilibdir mavi rəngli figur. Burada isə K 1-dən kiçikdir. Çünki biz dedik ki, K 1-dən kiçik olsa, ilkin figur ölçüsü, yəni kiçilir. İkinci də deyil şəklə görə, mavi rəngli figurun qırmızı rəngli figura çevrilməsində K homotetiya əmsalını və məhsulları tapın. İndi gəlin baxaq. Burada mavi rəngli figur budur, qırmızı rəngli figur budur. Böyüyübdür, yəni K 1-dən böyükdür. Burada indi ölçülərə baxaq. Bax, bu 14-dür. Deməli, A, 14 oranı yox, buranı verib, MK-nı verib. Gəlin ölçüləri burada yazaq. M1, S1, 32-dir elə. MS-i bilmirəm, Y verib, bunu tapmalıyam. S1, K1, 16-dir. M1, K1, 28-dir. SK-nı X verib, tapmalıyıq. KM-i də, MK-nı da 14 veribdir. Aha. Gəlin, baxaq. Görün, oxşarlıq əmsalı neçədir? Buradan tapa bilərik də. Biz dedik, yaxın ki, bunların nisbətləri eyni olmalıdır. M1 K1-in MK-ya nisbəti bərabərdir
S1 kabirin SK'ya nisbəti bərabərdir M1 S1'in MS'ə nisbəti. Elə. İndi M1 kabirin MK'ya nisbəti neçədir? 28'in 14'ə nisbəti ilə tapıram ki 2'dir. Deməli bu nisbətlər hamısı 2'ye bərabər olmalıdır. Onda S1 kabirin SK'ya nisbətini yazaq. S1 kabir 16'dır. SK X'dir. Deməli 16'nın X'ə nisbəti 2'ye bərabərdir. Buradan tapıram ki X neçədir? 8'dir. Tapdım ki SK'nın uzunluğu, yəni X'in qiyməti 8'dir. Digərindən M1 S1'in MS'ə nisbəti. M1 S1 32'dir. MS Y'dir. Bu 2'ye bərabərdir. Y buradan neçədir? 16'dır. Deməli tapdıq ki MS'in də uzunluğu 16'dır. Bu şəkildə məhsulları müəyyən elədik. Başqa nə deyirdi? Homotetiya əmsalını. Homotetiya əmsalını da müəyyən elədiksə 2'dir. Bu 2. Homotetiya əmsalı 2. X'in qiyməti 8. Y'in qiyməti 16. İndi baxaq 2-ci B bəndinə. B bəndində isə deməli gördüyünüz kimi mavi rəngli figur kiçilibdir. Burada oxşarlıq əmsalı necə olacaq? 0 ilə 1 arasında olacaq. Yazıram onda. A1 D1'in uzunluğunu 8 verib. Bax burada görürsünüz qiymətlərini yazaq. AD'nin ki X verib. Bunu tapmalıyıq. A1 B1'in uzunluğunu 10 verib. AB'nin uzunluğunu 25 verib. B1 Y1'in uzunluğunu 8 verib. B'nin uzunluğunu Y verib. D1 Y1'in uzunluğunu 10 verib. D'nin de uzunluğunu Z verib. İndi bu nisbətlər yenə də bir-birinə bərabər olmalıdır. Elə yaza hamısını. Və K'ya bərabər olmalıdır. Homotetiya əmsalına. K neçədir? Bax, bundan tapa bilərik. A1, B1'in AB'ye nisbətindən. Bunların ölçülərini tam bilirik də. Gəlin yazaq. A1, B1 10'dur. Elə. Onun 25'ə nisbəti K'dır. Onun 25'ə nisbəti. İxtisar edəsək 2, burada da 5. 0,4. Ya da belə yazaq da. 2'nin 5'ə nisbəti. Ya da 0,4. Tapdıq ki, deməli, homotetiya əmsalı 5'də 2'dir. 5'də 2'dir. Onda digər nisbətləri tapa bilərik. Digər nisbətləri yazıram. A1, D1'in AD'yə nisbəti də bərabər olmalıdır. Deməli, 5'də 2'yə. Yəni, 2 böl 5'ə. Belə yazaq elə fərqi yoxdur. A1, D1'in ölçüsünü bilirik. 8'də. AD'ni bilmirəm. X'dir. Bu bərabərdirsə 5'də 2'yə. Buradan x'i tapaq. X nəyə bərabərdir? 8 böl 5'də 2'yə. 8 vur 2'də 5'ə. İxtisar eləsək 4, 20. Tapdıq ki, deməli AD'nin uzunluğu, yəni x'in qiyməti 20'dir. İndi digər nisbəti yazaq. D1, Y1'in D'ye nisbəti. Bu da 5'də 2'dir. D1, Y1'in ölçüsü neçədir? 10. D'ye'nin ölçüsü neçədir? Z veribdir. Bərabərdir 5'də 2'ye. Buradan Z'i tapıram. 10 bölünsün 5'də 2. Yəni 10 vurulsun 2'də 5. O da ixtisar versək 25. Növbəti, deməli, bu nisbəti B1, Y1'in B'ye nisbəti. Buradan yazaq. B1, Y1'in B'ye nisbəti. Bərabərdir 5'də 2'ye. B1, Y1'in ölçüsünü bilirəm 8'dir. 8 bölü Y bərabərdir 5'də 2. Y də bərabərdir 8 bölü 5'də 2. Bu da eləyir 20. Burada A1 də 1. B1, Y1'ə bərabər olduğuna görə AD də B'ye bərabərdir. A1, B1, D1, Y1'ə bərabər olduğuna görə AB də D'ye bərabər oldu. Belə uşaqlar, deməli, homotetiya əmsalını tapdıq 5'də 2'dir. Y'in qiyməti 20, X'in qiyməti 20, Z'in də qiyməti 25 oldu.
SF203'deki tapşırıqlar ve mövzu izahını yekunlaşdırdıq. Bu videomuz da bu qədər. Sağ olun.